Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mayın 10-u xeyli sayda məhbus azadlığa çıxacaq. Əf komissiyasından verilən məlumata görə, Ümumilli lideri İlham Əliyevin anadan olmasının 100 illiyi ilə bağlı Prezident İlham Əliyev əf sərəncamı imzalayacaq. Maraqlıdır ki, bu il daha çox məhbusa şamil ediləcəyi gözlənilən əhvə hazırda həbsdə olan məşhurlardan kimlərsə düşə bilərmi? Hüquqşünas Emil Aslanov Baku TV-yə açıqlamasında bildirib ki, böyük ictimai təhlükə törətməyən əməllər törətmiş şəxslər ittiham aktı qanunu qüvvəyə mindikdən sonra əf etmə komissiyasına ərizə ilə müraciət edə bilər. Az ağır cinayət törətmiş şəxslər cəzanın çəkilmiş 1/3 hissəsindən sonra müraciəti nəzərdə tutulmuşdur. Ağır xüsusilə ağır cinayət törətmiş şəxslərin isə verilmiş cəzanın yarısını çəkdikdən sonra əf komissiyasına müraciət etmək hüquqları vardır. Məsələn, Rəşad Dağlının bugünkü gündə ictimaiyyət arasında böyük nüfuza sahib olan şəxs kimi azad olunması ilə bağlı böyük bir çağırış var. Lakin onu qeyd etmək istəyirəm ki, Rəşad Dağlı barəsində hələ ki hökm mövcud olmadığından, yəni məhkəməyə onun işi çıxarılmadığından 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir. Bu səbəbdən Rəşad Dağlı müraciət etsə belə onun müraciəti əf komissiyasında qəbul edilməsi qanunvericiliyinə uyğun deyil.